Dəyərli izləyicilərimiz, evin arxa tərəfində olan, baxın, bu gördüyünüz bina Xəzri İnşaat Yaşayış Kompleksidir. Masazır qəsəbəsində, mərkəzi yolun üstündə, Şok Marketin tam yaxınlığında, Xəzri İnşaatın, Rahat Marketin tam yaxınlığında geniş həyəti bacası olan, avtomobil daxil olan, burada əl qapısı, bağı bağçası olan 3 otaqdan ibarət hardasa 10 ilin evi satılır, dəyərli izləyicilər. Sayğaclar hamısı qaydasında, qaz, su, işıq qaydasında, kanalizasiya, mərkəzləşdirilmiş kanalizasiya sistemi, kombisinə qədər hamısı var. Raşotkalarına qədər, mətbəx mebeli, bəzi əşyalarla birlikdə onu danışarsınız aranızda. Kürsülü evdir. Masazır qəsəbəsində Əliağa Vahid prospektində, Şok Marketin tam yaxınlığında, hörmətli izləyicilərimiz. 3 otaq, 3 otaq. Hansı qiymət olsa yaxşıdır? 53 min manata. İnternetinə qədər qaydasında. Bəli. 53 min buradadır mı? Hə, tamam. Onda keçsin o qabaq otağa. 53 min manata. Bir dənə yataq otağını göstərdim. Bu mətbəxi, deməli, burada qonaq otağı, geniş qonaq otağı var. Orta divarlara qədər, burada orta divar yox, bu divar axıra qədər qoşa kubikdir. Şəxsi ev olub, şəxsi ev olub. Qardaş biraz artırma falan eləyib. Deməli, bax, göstərəcəm sizə. Bura boşdur indi, hə. Bax, orta divara qədər qoşa kubikdir. Bütün pəncərələrin qarşısı açıqdır. Öz həyətyan sahəsinə baxır. Bax belə. Kimə bu ev maraqlıdır, zəng vursun. Sənəd bələdiyyənin qiymətləndirmə kağızıdır. Kommunallar addan ada keçəcək. Sağ olun, salamat qalın.